Bu həftə 11 ayın sultanı olan müqəddəs Ramazan ayı başladı. Bu ay bizə pis əməllərdən uzaq durmaqla yanaşı, israfı azaltmağa da öyrədir. Bu məsələ təbii ki, bizdə illərdir müzakirə olunur. Xüsusən, qida israf etməkdən çəkinə bilmirik. Statistik rəqəmlər və müşahidələr onu göstərir ki, biz həddən çox şəkər, şəkərli qida və şirniyyat qəbul edirik. Təbii ki, bu da öz fəsadlarını göstərir. Şəkər xəstələrin sayı durmadan artır, insanlar piylənmə və artıq çəkidən qurtula bilmirlər. Bəs zəhərə dönən şəkəri süfrəmizdən necə uzaq tutmalıyıq və norma daxilində necə qəbul etməliyik? Məryəm Hüseyn mütəxəssislərlə birgə məsələyə nəzər sal. Günümüzdə şəkər ən çox istifadə etdiyimiz qidalardan birinə çevrilib. Hətta təkcə şirniyyatlarda deyil, yediyimiz bir çox yeməyin tərkibində şəkər var. Axı, şəkərdə niyə bu qədər asılıyıq? Mən şirniyyatı çox sevirəm. Çayla daha yaxşı gedir. İstərsəmə şəkər xəstəliyinə yol açır. Ona görə normasında həmişə istifadə edirəm. Gün ərzində bir yeyirəm də, şirniyyatdan çox yeyirəm. Bəli, ziyandır, yəni, ancaq yenə yeyirik də. Şirniyyatsız həyat təsəvvür etmək mümkün deyil məncə. Əsasən, isti işlər olsun, çay, kofe falan, onların yaşında əla bir yeməkdir demək olar. Qət edirəm ki, az istifadə edeyim, amma bəzən o miqdarı qaçıra bilirəm bəzən. Şirniyyatı çox sevirəm, əsas da paxlavanı, tortu çox sevirəm. Kalori olaraq ümumiyyətlə şəkər çoxdur, əslində bunu meyvələrdən alsa daha yaxşı olar. Amma şirniyyatsız da məncə keçməz yəni. Etməməyə çalışıram, amma sevirəm. Şokoladla çox sevirəm çay içməyi. Elə insan var ki, məsələn, stresli olan zaman şirniyyatdan istifadə edir, əhval-ruhiyyəsi qalxır. Yəni, rəng qatır həyatımıza. Özünüz çox istifadə edirsiniz? Özüm mənə şirniyyat yanan, çox yəni. Görmüşsünüz yanaqlarımla, solunla. Azərbaycan ən çox şəkər istehlak edən ölkələrdən biridir. Hər keçən il ölkədə şəkərə olan tələbat artır. 2015-ci ildə Azərbaycanda bir nəfər illik 21,7 kg şəkər istehlak edirdisə, 2020-ci ildə bu rəqəm 29 kg-a çatıb. Bu isə təhlükəli tendensiyadır. İnsanlar arasında şəkərin həddən artıq çox tükətilməsi, bu, müxtəlif xəstəlikləri gətirib çıxara bilər. Dünyada, xüsusən də Azərbaycanda yayılan xəstəliklərdən biri də şəkərli diabetdir. Bunun da ən çox səbəbi, dediyimiz kimi, şəkərin çox tükətilməsidir. Günlük şəkər ehtiyacı kişilər üçün 35, qadınlar üçün isə 20 qramdır. Yəni, gün ərzində bir neçə meyvə yesək bu tələbat ödənilir. Amma təbii ki, insanlar bununla kifayətlənmir. Bol şəkərli qidalar, şirniyyatlar əksəriyyətin rasionunda mütləq yer alır. Bugün bütün qidalarımızda şəkər var. Bu günləri bizim gözlə görə bilmədiyimiz qidalarda da şəkər var. Hansı ki, biz bu günləri kafedə, restoranda oturub hər hansı bir isti yemək, ana yemək sifariş ediriksə, onun yanında gətirilən sosların tərkibində şəkər var. Hansı ki, bu gizli şəkərdir və dediyimiz kimi asılıq yaratmaq məqsədi ilə istifadə olunur. Xalqımızın şirni şəkərli qidalara çox üstünlük verməsi bir sir deyil. Bayram şənliklərinə şirniyyatsız təsəvvür etmirik. Sanki tortsuz, şirniyyatsız nəyəsə qeyd etmək olmaz. Gündəlik yemək süfrəmizdə də bu cür qidalar mütləq yer alır. Market müdiri Talih Seyidov hər gün satış nəticələrini nəzərdən keçirir. Deyir, bizdə şirniyyat satışı həddən çoxdur. Dünya ölkələrinə və Avropa, Amerika ümumi şirniyyat statistikasını götürsək, bizdə fantastik rəqəm var. Daha çox satdığımız məhsulların 15-20%-ə qədər daha çox şirniyyat məhsulları üzərindədir. Amma Avropa və Amerikada bu rəqəm çox aşağı bir 5-6%-ın üzərindədir. Yəni, bizdə bu həddən artıq çoxdur. Çərəz kimi istifadə etdiyimiz şirin dadı olmayan çipslər, suxarı və peçenilərin tərkibinə baxsaq, külli miqdarda şəkər əlavəsi olduğunu görərik. Hətta yeməklərin yanında daimə istifadə etdiyimiz çörəkdə belə şəkər tozundan istifadə olunur. Hələ içdiyimiz qazlı şirin sulardakı meyvə şirələrindəki şəkər miqdarı ehtiyacımız olanın qat-qat üzərinə çıxır. Bəzi bölgələr var ki, bizdə orada kələmdə olmasına belə şəkər vururlar, mütəlcəm həddindən artıq çox şəkərli olur. Cavan nəsli əvvəldən ona alışdırmaq olar, az şəkər qəbul edirlər. Çünki nə olursa olsun, bizdə uşaqlar çox xoşdurlar, şəkər, şokolad, karamel, bunlar insan orqazmına ziyan olduğuna görə tədricən bunlar bizim qida rəsionumuzdan çıxacaq. Qida eksperti Məhsəti Hüseynova bildirir ki, biznes məqsədi ilə qidalara əlavə olunan şəkər insanlarda asılılıq yaradır və yemək istəyini artırır. Şəkər tozu çox gec həzm olunduğu üçün vücudda yağa çevrilir və piylənmə yaradır. Həddindən artıq asılılıq yaratdığı kimi də orqanizmdə və xüsusilə dildə digər dad reseptorlarını körləyir ki, və insanlar sadəcə şəkərdən həzz alır və sadəcə şəkərdən istifadə
istifadə etdikdə beyinlərində doyumluluğunun olduğunu düşünürlər ki, bu da tamamilə yanlışdır. İnsan orqanizmi bol şəkərli qida qəbul etdikdə beyni bir neçə dəqiqəliyinə xoşbəxtlik hormonları yaradır. Təsiri keçdikdən sonra isə əhval ruhiyyə anidən düşür və vücud daha çox şəkər tələb edir. Beləliklə, şəkərdən asılılıq yaranır. Bu isə bir çox fəsadların başlanğıcıdır. Metabolik xəstəliklərin yaranmasına gətirib çıxara bilir. Adi uşaqlarda dişlərin kariyəsinə gətirib çıxara bilir və ürəkdə, böyüklərdə ateroskleroza gətirib çıxara bilir. Şəkər məsələsinə çox diqqət eləmək lazımdır. Daha çox təbii şəkərlərə üstünlük vermək lazımdır. Meyvə şirələrinə, hər hansı bir şirin meyvələrə üstünlük vermək lazımdır. Ancaq bu da təbii olsa da, bunun da norması var. Şəkər yerinə meyvəyə üstünlük verən uşaq yəqin ki, tapılmaz. Bunu öyrənmək üçün belə bir eksperiment keçirəcəyik. Uşaq bağçalardan birində uşaqlardan alma ilə peçin arasında seçim etmələrini istəyəcəm. Görək hansını seçəcəklər. Göründüyü kimi uşaqlar heç düşünmədən şokoladı peçeniyəyə yönəldi. Bəs çıxış yolu nədir? Uşaqları şəkərdən uzaqlaşdırmaq, şirniyyat sevgisini azaltmaq mümkündürmü? Mənsur Sultanov bunu bacaran az sayılı insanlardan biridir. Uşaqlıqdan şəkərli qidalar yemir. Özüm bildim biləli şəkərli heç nəyi sevmirəm də yemirəm də. Həm də sağlamlığa görə, ziyanlı olduğuna görə bir tərəfdən tam olaraq özümə məhdudiyyət qoymuşam. Fərq eləmiş şirniyyat, yaxud şokolad, yaxud başqa bir şey, şəkər olan heç bir şey yemirəm. İmtina edəndən sonra daha cümrək hiss edirəm özümü. Onun alternativində başqa şeylər yerək daha cümrək ola bilirəm, daha sağlam hiss edirəm özümü. Amma hamı Mənsur kimi edə bilmir. Şirniyyat olmadan yaşaya bilməyəcəyini düşünənlər çoxluq təşkil edir. Onlar üçün də çıxış yolu var. Sağlam təbii yollarla da şirniyyat hazırlamaq olurmuş. Bax, belə etdim, müxtəlif şirniyyatlar hazırlanır. Bu şirniyyat xurmalı qozlu şirniyyatdır. Bunun içərisində un, yağ, şəkər yoxdur. Bəs digər şirniyyatlarla müqayisədə onun satış səviyyəsi necədir? Çox yaxşı. Mən isə deyim ki, ümumiyyətlə tam və anlayışı olan insanlar böyük məmnuniyyətlə o fərqi bilirlər və onu istəyirlər idealı olaraq ki, məsələn, hətta məsələn, onlar arzu edirlər ki, bu çeşidlərin sayı çox olsun. Süni şəkərdən imtina edib, onu məhdud miqdarda təbii bal, bəkməz və müxtəlif meyvələr və meyvə quruları ilə əvəzləmək olar. Süni şəkər əlavəli qidalar əvəzinə dietik məhsullar da ala bilərik, amma onların da qiymətinin yüksək olması bir çoxlarına mane olur. Dietik məhsulların hamısı xarici ölkədən gəlir və bu da istər gömbərik rüsumu ilə bağlı olsun, istər vergi ilə bağlı olsun və qiyməti digər şirniyyat məhsullarından çox-çox baha gəlir. Tələbatın da biraz ölkə olaraq az olduğunu nəzərə alsaq, daha az məhsul satırıq. Düşünürəm ki, bu sahəni daha genişləndirmək lazımdır, bu sahəni daha inkişaf elətdirmək lazımdır. Süni şəkəri həyatımızdan çıxarma fikri bir çoxumuza qorxulu gəlsə də, icra etdiyimizdə heç də çətin olmadığını görərik. Sağlamlıq hər şeydən öncə gəlir. Məryəm Hüseyn, Kamran Layıcıov, xüsusi olaraq diqqət efir üçün.